Bismillahirrahmanirrahim. Elhamdü ve senalillah rabbil alemin. Bari'il khalaiki ecmain, ba'ithil enbiya'i vel mürselin. Vel cennetu lil müminin, vel nari lil müşrikin. Vessalatu vesselamu ala Resulillah, ebil Qasim Muhammed. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Ve ala ahli beyti tayyibine tahirine l-masumine l-muntakabin. وَلَعْنُ دَائِمْ عَلَى عَدَائِهِمْ اَجْمَعِينَ مِنَ الْاَنْ اِلَى قِيَامِ يَوْمِ الدِّينَ. Mevzu, dünya hakkında, dünyaya vurgunluk, dünyanı sevmek, dünyaya bağlanmak ve onun fesadları, acı neticeleri, insanın akıbetini pis sonluğla aparıp yüz yüze koymak, bunlardan yayınmaq üçün, bunlardan xilas olmaq üçün gərək insan, ümumiyyətlə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm və onun pak əhl-i beytinin həyat tərzinə diqqət etməlidir. Əgər Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm və pak əhl-i beytin dediklərinə diqqətlə nəzər salsaq, aydın olar ki, onların ahirətə olan diqqəti dünyaya olan nəzərindən daha üstün və daha mühüm olmuşdur. Çünki onların buyruqları Quran-ı Kərimdə əxs olunmuşdur. Bir növ onlar danışan Quranın özləridirlər. Onların həyatına nəzər saldıqda hər an Quran-ı Kərimin məntiqinə rastlaşırıq. Onların üstünlüyü də Quran-ı Kərimdə olan bütün gözəl xüsusiyyətlərə yiyələnmələri və heç kəsin dərk elə bilmədiklərini dərk etmələridir. Quran-ı Kərimin təkid etdiyi məsələlərdən biri dünyanın müvəqqəti və etibarsız olmasıdır. Əhl-i Beyt əleyhimussalam da Quran-ı Kərimə yiyələndikləri üçün dünyanın fani olduğunu bir növ bir yolla bizlərə çatdırmışdır. Quran dünyanı insanın kamillik yolunda maniyə bilərək ahirətini üstün tutmağını insanlara tövsiyə etmiş, hətta dünyaya vurğunluq küfr sırasında təqdim olmuşdur. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm mütəal Allahdan buyurur ki, Allah buyurur, əgər dünya malının mənim gözümdə zərrə qədər, yəni nəzərimdə zərrə qədər dəyəri olsaydı, ondan bir damcı da olsun mən kafirlərə verməzdim. Quran-ı Kərimdə İbrahim surəsinin 3-cü ayəsində buyurulur ki, düçar olacaqları şiddətli əzabdan ötürü vay kafirlərin halına. Hansı kafirlər? O kəslər ki, dünyanı ahirətdən üstün tutarlar, öz dünyalarını ahirətindən üstün tutarlar və ahirətlərini dünyalarına satarlar. Ayə əsasında kafirlər dünyanı ahirətdən üstün tuturlar. Onlar dünyaya gəlirlər və dünyaya vurğunluq, dünyaya bağlılıq, dünya dozunu batil tərəfdən insanlara sevdirir və insanlar da dünyaya bağlı halda əgər dünyadan köçərlərsə, onların aqibəti kafirlərin aqibəti kimi açıq şəkildə Quran-ı Kərim göstərmişdir. Onlar dünyanın ötəri ləzzətlərini əbədi ahirət saatindən üstün tutarlar. Bağlanarlar müvəqqəti ləzzətlərə, müvəqqəti görünüşlərə. Hətta Həzrət Əleyhissalamdan belə bir kəlam var ki, Mavla Müttəqi buyurur, dünya elə bir dünyadır ki, günahların qalacağı və ləzzətlərin gedəcəyi dünyadır. Heç bir ləzzət qalmır və dünya demək bu şəkildə insanları aldadır və insan da dünyada və dünyada olanlara aldanmış olur. Mütəal Allah buyurur ki, mən dünyanı xəlq elədim və dünyada olanları xəlq elədim. Onları yaratmaqda məqsəd insanlara xidmət eləməkdir. Amma insan dünyaya gələndən özünlə dünyanın yerini səhv salır və İnsan başlayır dünyaya xidmət eləməyə. Dünya bir növdə batil tərəfdən sevdirir özünü insanlara, o qədər sevdirir, axırda dünyadan ayrılmaq da həmin insanlara
ağır gəlir. Demir dünyanı sevmə, dünyanı sevmək olmaz. Yenə Mövla Müttəqidən hədis var, buyurur ki, dünyanı elə bir şəkildə sev ki, sanki həmişə yaşayacaqsan, amma ahirəti elə sev ki, sanki bu dəqiqə dünyavı dəyişərsən. Dünyanı da sevmək lazımdır, amma nə üçün? Çünki dünyanı mütəal Allah yaradıb, Allah nəyi yaradıbsa gözəl yaradıb. Dünyanı dünyanın sahibi üçün sevmək lazımdır. İmam Sadıq ə.səlam Quran-ı Kərimin şivəsi ilə Əbdullah ibn-i Cündəbə buyurur, xoş o insanın halına ki, kafirlərə verilmiş dünya malına baxanda həsrət çəkmir və onun üçün həsrət aparmır. Xoş ahirəti seçib bu yolda çalışanın halına. Ümumiyyətlə, dünya ahirətin əkin sahəsidir. İnsan bu dünyada nə əməl eləyərsə, ahirətdə də həmin əməlin müqabilində sorğu-sual olunacaq və haqsaba çəkiləcək. Xoş o insan halına ki, dünyada arzuları qısadır. Dünyanın arzularına aldanmaz və heç vaxtda dünyada uzun-uzadı belə yaşamaq həvəsində olmaz. Mütəal Allah Quran-ı Kərimin Taha Sürəsinin 131-ci ayəsində buyurur ki, sınamaq üçün onların bəzilərinə verdiyimiz dünya həyatının ziynəti olan var dövlətə həsrətlə baxma. Bir növ əgər əllərində olsa, amma bir müddət keçəndən sonra onlar əllərində olmur. Bəzən görsən, bəzi insanlar hətta dünya həyatındakı var dövləti yığırlar, elə bilirlər ki, var dövlət onlara fayda verəcək, var dövlət onları yaşadacaq. Həmin insanlar dərk eləsinlər, nə cür dünyada izzətlə yaşasalar belə, yəni onların nəzərində olan izzət o var dövlətin içində yaşasalar, dünyasını dəyişəndən sonra onların heç birisini öz adları ilə dəfn eləmirlər. Çünki ad belə onların şəxsi mülkü deyil. Heç vaxt deməzdir, məsəl üçün, filan kəsi dəfn eləyək, filan kəsi cənazə namazı qılaq, filan kəsin cənazəsini yox. Elə öləndən sonra ad cənazədir, cənazəni qaldıraq, cənazəni dəfn eləyək, cənazəni yox. Görürsünüz, yəni dünya elə bir şəkildə onları aldatdı, onlar dünyadan köçəndə belə öz adları ilə köçə bilmədilər. Yəni, mütəal Allah bu ayədə əslində Peyğəmbərə xitab etsə də göstəriş hamıya aiddir və Allah açıq-aşkar ayədə göstərir ki, kiminsə əlində olana heç zaman həsəd aparma. Çünki hər bir insan dünyada üç dənə şeyə sahibdir. Biri dünyadan köçənə qədər, biri qəbir evinə qədər, biri həmişə onunladır. Dünyadan köçdü, insanın o yığdığı var dövlətdir ki, hansı şəkildə vurğun olmuşdu, ona bağlanmışdı, dünyadan köçəndən sonra artıq görür ki, onun deyil. Hətta həmin insanı heç vaxt var dövlətini dəfn eləməzdər, bir kəfəndir, fəqət o kəfəndə ağ rəngdə, ağda təslimiyyətin rəmzi olduğuna görə ağ rəngi seçiblər ki, həmin insanlar daha açıq-aşkar, yəni görürsən ki, bunlar təslimdirlər, ixtiyarları əlindən alıb və dünyada olanları heç bir şeyi artıq onların dadına çatıb, onlara kömək eləyə bilmir. Təbii ki, hər gözü açıq təsadüfən başqalarının mülkünü görə bilər. Bu baxış ötəridir. Bəzən görsən, insanlar bunun təsiri altına düşürlər. Bir nəfərdə nəsə bir şey görəndə onlar da istəyirlər, həmin o şeyi əldə eləsinlər, müxtəlif cür variantları artırlar, sonra harama düşürlər, sonra harama düşəndən sonra maddiyyatları tükənir. Hətta mömin bir şəxsin maddiyyatı tükənəndən sonra başlayır öz imanından xərcləməyə. Yəni, insan bu gördüyü səhnənin təsiri altına düşməməlidir. Düşünməlidir ki, yəni bunun əlində olan da müvəqqətidir və bir müddət bununla yollaşıq eləyir və axırda bunların yolu tamamilə fərqli istiqamətə gedər. Əgər bir insanın əlində nə isə varsa, həmin o əlində olan bir müddət ona yollaşıq eləyir. O, dünyasını dəyişəndən sonra əlində olan gedəcək öz yoluna, bu da gedəcək qəbr evinə. Ayədə də yəni buna işarə edir ki, başqalarına verilmiş dünya malına göz dikmə və o da onun əlində olanda müvəqqətidir. Hətta İmam Sadıq ə.səlam ünvanı bəsriyə buyurur, deyir ki, əgər qul əlində olanı özünki bilməsə, onu Allahın yolunda xərcləmək, məsrəf eləmək ona asan gələcək. İnsanlar malik olduğu dünya malının miqdarına görə fərqlənirlər. Bəzilərinə çox, Allah Quran-ı Kerimdə açıq deyir, bəzilərinə az vermişik. Bu,
fərqlərində məntiqə əsası vardır. Başqalarında olan mal mülkü görməklə həsrət çəkən insan bu nemətləri əldə etmək həvəsinə düşür. Deyir, bir növ mən də əldə edeyim. Əvvəlcə halal yolla çalışır. Bu yolla görsən bir müddət çalışır, öz arzusuna çata bilmir və yavaş-yavaş başlayır harama əl atmağa. Var dövlət qazanmaq üçün borc alır. Sonra borcu ödəmək üçün sələmə əl atır, nəticədə harama düşür, əllərindəki halal sərvəti də əlindən verib itirərək zəlalət sürümünə yuvarlanırlar. Belə aqibətlə üzləşmək istəməyən insan əvvəlcədən günahın qarşısını almalıdır. Yəni insan fikirləşməlidir ki, bir yol əgər varsa bu dünya malını əldə eləmək üçün Allah yəni lazım bildiyi qədər halal yolla bunun yolunu insanlar üçün ayırmışdır. Başqalarının sərvətini görüb həsəd aparmamalıdır. Dünya malı şirin olsa da ona vurğunluq çox acıdır və acı nəticə də verir. Əbədi saadətdən məhrum edir insan özünü. Dünya malına vurğunluq və başlayır dünyada mal yığmağa, sonra başlayır onu hətta bəzən görsən insanın yuxusunu belə ərşə çıxır ki, bir növ əziyyət çəkir, var dövlət toplayır, sonra bir növ fikirləşir ki, yuxusuna haram qatır, bunu necə qoruyum, bu birdən əlimdən çıxacaq və bu növlə bəzən görsən hətta xəstəlik tapır insan və çox acı sonluqla üz-üzə qalır. Bəzən sosial bərabərsizlik insanlarda belə ruh düşkünlüyü yaradır. Niyə biri dövlətlidir, niyə biri kasıbdır? Əvvəla var dövlətin çoxluğu Allahla dostluq deyil, imtihan əlamətidir. Yəni kiminsə var dövlətin çoxluğu olmaq o demək deyil, bunun hər şey var. Bəzən insanlar elə bilirlər ki, var dövlət yığmaqla izzət qazanırlar, var dövlətlə yəni uzalırlar. Əslində izzət qazanmaq Allahın qarşısında əyilməkdən keçir. İnsan nə qədər Allahın qarşısında əyilərsə, bir o qədər də Allah insana izzət verir. Yəni var dövləti olmaq, yəni varın olmağı, var dövlətin olmağı deyil, yəni varlı olmaq, yəni Allahın olmağıdır. O var dövlət Allahın əlindədir. İstəsə bir anda varı yox eləyər, istəsə yoxu var eləyər. Ona görə də insan var dövləti ilə öyünməməlidir. Ənfal surəsinin 28-ci ayəsində Allah buyurur ki: "Va'lamu innama anvalukum va avladukum fitnetun." Bilin ki, var dövlət və övlad sizin üçün bir imtahandır. Bunların hamısının imtahan olunacaq. Hətta harda qazandın, harda məsrəf elədin, necə qazandın, necə məsrəf elədin. Bəzən görsən, fəxr edənlər də var bunlarla. Bəzən görsən, insanlar dünyada bir neçə şeylərlə fəxr edirlər. Adam var, fəxr edir gözəlliyinlə. Adam var, fəxr edir qolun qüvvəti ilə. Adam var, fəxr edir qohum əqrabası ilə. Adam var, fəxr edir var dövləti ilə. Allah deyir ki, bunların heç birisində fəxarət yoxdur. Fəxarət isə yalnız Allaha məxsusdur. O insanlar ki, var dövləti ilə fəxr edirlər ki, yəni mənim dünyada bu qədər varım, dövlətim var. Allah buyurur ki, onlar bilsinlər, qiyamət günü səltənət yalnız Allaha məxsus olacaq. O insanlar ki, qohum əqrabası ilə, nəsil nəcabəti ilə fəxr edirlər, Allah buyurur ki, qiyamət günü onların arasında, müminin 101-ci ayədə deyir, onların arasında bir qohumluq əlaqəsi qalacaq, nə də onlar biri-birindən hal-əhval soruşarlar. O insanlar ki, fəxr edirlər gözəlliyinlə, Allah deyir ki, onlar bilsinlər, cəhənnəmin odu onların sürətini yandıracaq. O gün o insanlar ki, fəxr edirlər qolun qüvvətinə, onlar deyir, qiyamət günü daha şiddətli, daha əzazil mələklərin qabağında aciz qalarlar. Allah Quran-ı Kərimin Ənbiya surəsinin 35-ci ayəsində buyurur ki, biz sizi xeyr və şərlə sınağa çəkərik. İnsan var dövlət qazanıb onu sərf edərkən ilahi göstərişlərə əməl etməlidir. Bir halda ki, dünya imtahandır. Məgər imtahan olan bir şeyə vurulmağa dəyərmi, ona könül bağlamağa dəyərmi? Əlbəttə, əgər dünya son məqsəd olsaydı, onun haqqında düşünməyə dəyərdi. Bir halda ki, dünyanın ömrü imtahan bitənə qədərdir. İmtahan bitəndən sonra artıq dünya və dünyada olanların heç bir faydası yoxdur. Ona könül verməyə də bu səbəbdən dəyməz. Sosial bərabərsizliyin ikinci səbəbi odur ki, yəni dünya nemətləri Allah nəzərində biz düşünmədiyimiz kimi yəni dəyərli deyil. Quran-ı Kərimdə dünya nemətləri ahirət nemətlərlə
müqayisə olunur. Üstünlük də axirət nemətlərinə verilir. Çünki axirət nemətləri əbədidir, dünya nemətləri fanidir. Axirət rüzisi daha xeyirli deyilir. Yəni Allah açıq-aşkar deyir ki, axirət rüzisi dünyada olan hər şeydən üstündür. İnsana dünya nemətlərinə uymayıb, axirət nemələri haqqında düşünmək tapşırılmışdır. Əsl rüzidə, yəni Allah rüzisi əbədi axirət nemətlərinin ardınca getməyə dəyər. Əlbəttə, bütün nemətlər, rüzilər Allahdandır, amma daha üstün şərafətə, daha üstün dəyərə malik olan şeyləri Allah özünə aid bildirir. Məsələn, yer üzündə olan bütün məscidlər Allahındır, amma Kəbə evi xüsusilə ona aid edilir. Yəni, bu xüsusiyyət izafəyi, təşrifi, yəni şərafətə, şərafət əlavəsi adlanır. Başqa bir misal, bütün canlıların malik olduğu ruh Allahın onlara olan ətasıdır. Amma Allah Tala yalnız insandakı ruhu, öz ruhu adlandırır və Allah Quran-ı Kerimdə Hicr Sürəsinin 29-cu ayəsində buyurur ki, mən ona sürət verib, ruhumdan üfürdüyüm zaman siz ona səcdə edin. Yəni, bütün dünya nemətləri insanın imtihanı üçün bir vasitədir. Allah yalnız axirət nemətlərini nəzərdə tutur və Allah deyir ki, yəni bu nemətlər ələl xüsus, yəni məxsus şəkildə verilmişdir və bu da dünyada olanlardan üstündür. O yüzden dünya nemətlərini Allahın rüzisi adlandıra bilmərik. Allah yenə Quran-ı Kerimdə buyurur ki, siz yalnız püç dünya malını istəyirsiniz. Allah isə ahirəti qazanmağınızı istəyir. Öz istəyini gərək insan Allahın istəyindən önə salmasın. Bir şey ki, Allah bizim üçün istəyirsə, biz gərək Allahın istədiyi şeylərin dalcın gedək və həqiqətən bəzən görsən insanlar dua edirlər, deyirlər ki, Allah mənim istədiklərimi vermədi. Əslində insan belə dua eləyəndə də Allahdan istəməlidir ki, pərvərdigara, mənim haqqımda nəyi ki rəva bilirsən, onları mənə ver. Bir şey ki, məsəl üçün, salihlərin duası nədir? Onların duası oydu ki, pərvərdigara, salih bəndələrin səndən nə istirsə, onların istəklərini, onların yəni öz haqqında istəklərini mənə də əta elə. Yəni, mütəal Allah açıq-aşkar Quran-ı Kerimdə dünyaya vurğunluğun acı nəticələrini insanlara bildirmişdir. Hədislərdə var ki, yəni insanlar o dünyaya ki bağlanırlar və sonra dünyadan ayrılmaq belə insanlara çətin gəlir. Niyə? Çünki dünya özünü batil tərəfdən insanlara sevdirir. Və gəlir insan, başlayır dünyaya xidmət eləməyə, başlayır dünyaya vurğunluq, dünyada var dövlət yığmağa, dünya işlərinə məşğul olmağa və axirətini yadından çıxardır. Sonra dünyadan ayrılmaq da həmin insana ağır gəlir. Məsəl üçün, Peyğəmbər sallallahu aleyhi və aleyhi və sələmə sual verilir ki, ya Rasulallah, niyə insanlar ölmək istəmirlər? Ölümdən qorxurlar, Allahın elçi buyurdu ki, çünki insanlar dünyalarını abad, axirətlərini xaraba qoyublar. Heç kim istəməz ki, abad yerdən xaraba yerə köçsün. Məsəl üçün, görsən, bir insan dünya həyatında ev tikir, müvəqqəti bir dənə ev, nə qədər dəqiq ölçü götürür, ürvindən çıxardır, diagonal verir, hər tərəfi düz olsun, nə qədər yaşar həmin evin içində 10 il, 15 il, 20 il, indi bəzən görsən, ondan da çox yaşamaq olmur. Müvəqqəti bir dənə yaşayış üçün gör, insan nə qədər dəridən, qabıqdan çıxır, amma həmin o ölçünün milyonda birini insan axirət həyatı üçün götürsə, insanın ölümdən heç bir qorxusu olmaz. Vallah Quran-ı Kerimin Tövbə Sürəsinin 55-ci ayəsində buyurur ki, münafiqlərin nə malları, nə də övladları səni təəccübləndirməsin. Allah onlara ancaq münafiqləri, yəni dünya əzabı vermək, kafir olduqları halda canlarını almaq istəyir Allah Tala. Peyğəmbər sallallahu aleyhi və aleyhi və sələmə buyurur ki, dünya pərəstlər üçün əzablar var. O əzabların da növlərini Allah açıq-aşkar Peyğəmbərə bildirmişdir. Birinci əzab, yəni dövlətli toplamaq, ikinci onu qorumaq. Bəzən görsən insanlar ki, o var dövlətini yığırlar, hətta hədislərdə var ki, Harun Rəşid Bəhlül Danında ilə söhbət edir ki, bizim axirətdəki halımız necə olacaq? Deyir, bir ocaq qala, üstünə də bir dənə sac qoy. Və sən də çıx var dövlətini say, mən də çıxım var dövlətimi sayım və qiyamətdəki bizim halımız aşkara çıxacaq. Amma Bəhlül şərt kəsir ki, birinci mən çıxacam. Elə ki,
razılaşır Bəhlüllə, ocağa qalırlar, üstünə sac qoyurlar. Bəhlül çıxır sacın üstünə, deyir ki, mənim heç nəyim yoxdur və düşür aşağı. Sonra Harun Rəşidə deyir ki, indi sən çıxsa. Harun Rəşidə çıxıb da neçəsini sayacaq. Nə qədər ki, insanların malını qəsb eləyib, nə qədər haram yolla. Deyir, görsən, bax, axirətdə də bizim halımız bu şəkildə olacaq. Mənim ki, heç nəyim yoxdur, sorğu-sualım olmayacaq. Amma sən gör nə qədər hardan qazanmışsan, hardan məsrəf eləmişsən, bunların hamısının cavabını verməlisən. Yəni, o insanlar ki, o var dövləti yığırlar, bu bir növ onların həyatından şirinliyi aparır. Onların ruhi rahatlığını aradan aparır. Öləndə də min bir zəhmətlə toplamış varın əldən çıxdığını görəndə istirab çəkərlər. Bəzən görsən, heç var dövlət belə onlara fayda vermir. Hətta özüm oxudum, İngiltərədə bir nəfərdir, qızlarını yığmışdı bünkərə. Bir gün girir qızların yanına, açar yadından çıxır, çöl tərəfdə qalır. Üç gündən sonra acından ölür orada və gedib görürlər ki, özü ölüb sərvətin yanında və sərvət də ona fayda verməyib. Bəzən əzabla zaman-zaman qəpik-qəpik topladıqlarını bir anlıq əldən verərlər. Bu, onlara əzab verər. Allah da onların dözülməz narahatçılıqlarını kafir olaraq öləcəklərini bəyan edir. Belə bir ölüm həmin imtihanın dəhşətli nəticəsidir. Allah bu tədbirlərdə insanı dünyaya vurğunluqdan çəkindirmək istəyir. Bəs var dövlət faydalı ola bilərmi? Dünya malı təkcə kafirlər üçün nəzərdə tutulmayıb. Bəzi övliyaların da böyük var dövləti olub. Cinlər, insanlar, heyvanlar onun ixtiyarında olub. Məsəl üçün, Həzrət Süleyman Peyğəmbər kimi. Demək, varlı olmaq pis insan olmaq deyil. Əslində, dünya neməti imtihan vasitəsidir. Allah verib onu və onların hamısının da məsrəf etmək yolunu insanlara öyrədib ki, bunu vermişəm sənə, nəyin yolunda məsrəf eləmək lazımdır. Bu imtihandan bəziləri alnı açıq, bəziləri baş aşağı çıxır. Allahı unutmayıb, onun razılığı üçün ehsan edənlər nicat taparlar. O var dövlətdən ki, ehsan edirlər. Məsəl üçün, Həzrət Əl-Əsələm deyir ki, Allah deyir, kasıbların güzəranı varlıların əlində qərar verib. Hər bir varlı öz boynuna düşən öhdəli yerini yetirsəydi, yer üzündə əsla kasıb olmazdır. Nəfsinə uyub şəri çərçivədən çıxanlar isə zəlalətə düşürlər. Allahdan var dövlət istəməyin heç bir eybi yoxdur. Yəni ki, sən Allahdan istəyəsən, bu eyb bir şey deyil. Varlı möminlər var, din yolunda pul xərcləyir. Onlara qibdə etməyin heç bir eybi yoxdur. Məsələn, xanım Xədicə sallallahu əleyhə, neçə min dəvəsi vardı, hamısını Allahın yolunda məsrəf elədi. İslam yolunda bütün var dövlətini verdi. Bir də var ki, zalim varlı. Bir var, məsəl üçün, səxavətli, bir də var zalim varlı. Yəni, bunların arasında fərq var. Allah Quran-ı Kərimdə onların aqibətini canlandırır. Məsəl üçün, Musa Peyğəmbərin qövmə haqqında Qəsəs surəsində Allah söhbət açır, buyurur ki, həqiqətən Qarun Musanın qövmündən idi. O, İsrail oğullarına qarşı həddini aşmışdı. Allah buyurur ki, biz ona açarlarını bir dəstə güclü adamın zorla daşıya biləcəyi xəzinələr vermişdik. Dünyaya həris olanlar ona həsəd aparırdılar. Kaş ona verilən bizə veriləydi. Məsəl üçün, Həzrəti Süleymana ki, o var dövləti Allah vermişdi. Bir gün Süleyman Peyğəmbər yolla gedirdi. Bir qoca kişi gördü. Dedi, xoş Davudun oğlunun halına ki, görə Allah ona necə səltənət verib. Külək həmin xəbəri Süleyman Peyğəmbərə çatdırdı. Dedi, o kişini çağırın bura. Çağırdı. Dedi, sən Davudun oğlunun əlində olanı heç vaxtı həsəd aparma. Bu bir zaman gələcək, Davudun oğlunun əlindən çıxacaq. Amma sən bir dənə Subhan Allah desən, bu Davudun oğlunun əlində dünya və ahirətdə olanlardan üstündür. Və o insanlar ki, həsəd apardılar, kaş ona verilən, yəni Harunla Qamana verilən bizə veriləydi. Amma elm verilmiş kəslər deyirdilər ki, iman edib əməl edənlər üçün Allahın mükafatı daha yaxşıdır. Nəhayət, Allah Qarunu sarayla birlikdə yerə batırdı, hansı ki, o insanlar dünən Qarunun yerinə olmaq istəyirdilər və buyurdular ki, səhərsi gün öz dillərlə etiraf etdilər ki, sən demə kafirlər nicat tapmayacaqlarmış. Hansı ki, dünən onun yerində həsəd aparırdılar, amma bugün nəticəni görəndən sonra öz fikirlərini dəyişdirdilər. Yəni, bu ayə və hədislər vasitəsilə Allah dünyaya vurğunluğun mənfi nəticələrini bizə çatdırır. Bəli, halal yolla qazanıb, Allah yolunda sərf etmək yaxşı işdir, amma dünya malına könül verməyin heç bir əsası yoxdur. Dünya malı imtihan səhnəsindəki imtihan vərəqindən başqa bir şey deyil. Əsas məsələ bu vərəqin necəliyi yox, bu vərəqdəki suallara necə cavab verməkdir. Assalamu aleykum və rəhmətullah və bərəkatuhu.